Salamlayıram hər birinizi. Sizə Mərdəkanda, Mərdəkan Qızılqına yolunda, dükkan restoranına yaxın 7 sot torpaq sahəsində inşa olunmuş bağlı bağçalı villamızı təqdim etmək istəyirəm. İlk öncə sizə villamızın yaşıllıq zonasını göstərim. Daha sonra filtrli daşıma hovuzu həm uşaqlar üçün, həm böyüklər üçün nəzərdə tutulub. Villamızın mətbəxindən girişi olan söhbətgah mangal xanası ilə birlikdə. İndi də sahəsi 250 kvadrat metr olan villamızın içi ilə sizi tanış edin. İlk öncə qonaq otağından başlayalım. Villamızın mətbəxi. Birinci yatağı otağımız, ikinci hamam otağı ilə birlikdə. İkinci yatağı otağımız. Üçüncü yatağı otağımız. Sonra dördüncü yatağı otağımız. Ve sonunda ümumi hamam otağımız. Villamızın başlanğıc qiyməti 435 min manat.